Qıpqırmızı, bol vitaminli, borş edirəm. Əsl havasıdır. Keçid edək hazırlanmasına. Mən tavama kərə yağımı əlavə edib əritmişəm. Üzərinə soğanımı əlavə edirəm. Bunu qəşəng qızardacağam. Çox azca qovururam soğanımı. Üzərinə tomat əlavə edirəm. Onu da deyim ki, mən başdan yer köküdür, çuğundurumudur, soğanımı da əvvəlcədən doğramışam. Yer kökümü əlavə edirəm. Üzərinə çox az çuğundur əlavə edirəm. Qalan çuğundurumu sonda borşumu tamamladığım zaman əlavə edəcəm içinə. Ətimi də əvvəlcədən bişirmişəm. İndi sümükdən ayırıb suyunu süzəcəm. Qəşəngcə qovurdum. Kələmimi incə-incə doğrayıram. Kələmimi incə-incə doğradım. İndi supuma əlavə edəcəm. Kələmlərimi əlavə edirəm. Kartoflarımı da əlavə edirəm.